Təmin edirsə müəllimdir, əsas hissədə, düzdürmü? Ümumi inkişaf hərəkətlərini nümayiş elətdirir. Kim dərsin hansı hissəsində? Nümayiş elətdirir müəllimdir. E, əsas hissə. Qəşəng. Yox, əsas hissə düzmə. Yox, ümumi inkişaf fırra. Hazırlayıcı hissə anam. Ümumi inkişaf hərəkətlərini nümayiş elətdirir, hazırlayıcı hissədir. Sadəcə hərəkətlərini nümayiş elətdirir desə, Sadəcə hərəkətlərin nümayiş elətdirir desə, o əsas giriş ay sol, o olacaqdı nə? Giriş hissə. Əsas hissədə. Əsas hissə. Əsas hissəmiz neçə dəqiqədir? 20-25 dəqiqə. Qəşəng. Əsas hissəmiz 20-25 dəqiqədir. Sonra gəldik nəyə? Komandalı fəaliyyət zamanı öz rolunu və yerini müəyyən edir. Əsas hissədə Kim? müəllim, Yox, şagird şagirddir, bəli. Sonra öz nəticəsini təhlil eləyir. Təhlil edir, şagird tamamlayıcı hissədə. Qəşəng, öz nəticəsini təhlil eləyir. Fərdi qiymətləndirmə aparır. Fərdi qiymətləndirmə aparır müəllim əsas hissədə. Aha, fərdi qiymətləndirmə aparırsa müəllim əsas hissədə. Qiymətləndirmə nəticəsini elan edir. Elan edir, yəni o da tamamlayıcı hissədə müəllim. Qəşəng. Müəllim. Aha. Açıqdır, açıqdır. Hə, tamamlayıcı hissədə Müəllim. Öz Düz mən, demişdim. Mən yox, düz mən sualı unutdum. Ona görə fikirləşdim. Hə. Sonra gəldik nəyə müəllimə, gəldik nəyə? Bax müəllim, dəstə fəaliyyətini planlaşdırır. Kim dərsin hansı hissəsində? Planlaşdırır, şagird planlaşdırır müəllim, müəllim deyil müəllim. Yox, şagirddir. Şagird. Şagird də deyirsən başım belə qalır, müəllim də deyirsən. Bunu birində bir Şagird də 2 şagird saniyəlik plan- pauza ver ki, başımı bir tərəfdə saxlaya bilim, Yox, bir-birlərinə. Planlaşdırırsa şagirddir. Ay sağ ol. Planlaşdırırsa şagirddir. Şagirdlə müəllimi elə deyirsən ki, başımı əyirəm, qaytarıb düzəldib bir dəyənə qədər müəllimi deyirsən. Biz də yorulmuşam. Sən hər sonra ekran qabağında olunca beynim tormozlanıb mənim. Hə. Qalaqlı olur biraz. Aha, planlaşdırır dediyinə görə Amma nədir mən şagird? Yəni ümumiyyətlə var ya, bu günləri təmiz bilirəm. Prosta qaçdırıram, amma bilirəm. İndi mən nəyə inanım? Bilirəm qatışdıram. Yəni ümumiyyətlə yəni bu nəyi düzünü desəm hamısını bilirəm. Başdan ayağa qədər giriş hissələr neçə dəqiqədir, hazırlayıcı hissələr neçə dəqiqə tamamı hamısını bilirəm. Amma qaçdırıram. Ta deyirəm bilmirəm daha. Bilirəm mən də bilirəm vallahi Hə. bilirəm. Bilirəm. Aha, sonra gəldim nəyə anam, gəldim nəyə? Oyunlar, estafetlər, hərəkətlər kompleksini yerinə yetirir. Şagird əsas hissədə. Qəşəng, şagirddə əsas hissədədir. Funksional və fiziki qüsurların aradan qaldırılması hansı hissəyə aiddir? Qüsurlar o nə uşaqlardır da məsəl üçün Xüsusi qruplarda olan uşaqlar. Qruplarda olan. Aha, Hə, bəli. hansı təhsilin hansı mərhələsinə aiddir anam? Təhsilin ibtidai, ümumi ortada. Yox, düz demişdin.